Laçın dəhlizi 1992-ci ilin mayında Azərbaycan Respublikasının ərazisində erməni qüvvələri tərəfindən Qarabağın qondarma Dağlıq Qarabağ Respublikası ilə Ermənistan Respublikası arasında açılan dəhlizdir. 1994-cü ildə Qarabağ müharibəsinin atəşkəs razılaşmasından sonra qondarma Dağlıq Qarabağ Respublikası nəzarəti altındadır. Lakin rəsmi olaraq Azərbaycan Respublikasının Laçın rayonunun bir hissəsidir. Bu dəhlizdə qondarma Dağlıq Qarabağ Respublikası Ermənistana böyük miqdarda ərzaq və digər materiallar keçirir. Əvəzində isə Ermənistan Respublikası Dağlıq Qarabağ Respublikasından elektrik alır. Azərbaycan üçün əhəmiyyəti nədir deyirsinizsə diqqət edin. Uzun illər boyu fəaliyyət göstərən bu dəhliz Ermənistanı Qarabağın dağlıq hissəsini birləşdirən yeganə təchizat və təminat yolu olaraq Qarabağ müharibəsinin ilk mərhələsində Ermənistanla separatçılıq arasında nəfəs borusu rolunu oynayıb. Məhz buna görə də Laçın ərazisinin Azərbaycana qaytarılması, bu dəhliz erməni tərəfindən hərəkəti üçün bağlanılması Ermənistanı Qarabağ ərazilərini nəzarətdən məhrum edəcək. Dostlar, əgər videomuzu bəyəndinizsə, paylaşmağı və fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Hər zaman sağlıqlı qalın.